Pensiya təyinatı sahəsində pensiyaçının dostu proqramı hazırlanıb və cari ildən avtomatlaşdırılmış pensiya təyinatına başlanıb. Bu innovativ yanaşma əsasında vətəndaşın elektron qaydada pensiya təyinatı aparılır, ona pensiya məbləği, ödəniş kartını əldə edəcəyi bank filialı barədə SMS, e-mail və məktub göndərilir. İslahatın tərkib hissəsi olaraq fərdi hesabında pensiya kapitalı olan şəxslərə 2006-cı ilə dək 25 il sığorta stajı avtomatik hesablanır və cari ildə əlavə olaraq 19.500 nəfərin pensiya almasına və onların aylıq gəlirinin 48% artmasına imkan yaradacaqdır. Artıq 628 şəxsə elektron qaydada pensiya təyin edilib və pensiya hüququ yaranacaq şəxslərin 70%-nin, yəni 36.000 nəfərin pensiya təyinatı məhz avtomatlaşdırılmış şəkildə aparılacaq. Təkcə pensiyaçının deyil, işsizin də dostu proqramı hazırlanıb. Dost iş mərkəzi yaradılıb ki, həmin mərkəz vasitəsilə bu il 30.000-ədək işsiz şəxs ictimai işlərə tam şəffaf şəkildə cəlb ediləcək.